90%-imizin yaxşılarımız anıq. Qeyrətimiz, vicdanımız çatmadı ki, mənim burada dava dalaşım olanda kimlərsə gəlib deyəndə ki, bizi niyə çəkib şantaj edib paylaşırsan, biz təhqir olunmuşuq, tənqid olunmuşuq, kişiliyimiz çatıb birimiz bizim arxamızda durmadı. Sizə düşmür bu? Yaxşılarımızdan demək olar ki, yaxşılarımız da çox azdır. Salam aleykum, hər vaxtınız xeyir olsun. Yanımda əyləşən xanım. Tez 85 sürür. 2000 neçənci ildir? 21. 2021-ci ildir. Xanım yaxınlaşıb yanımıza. Növbəti əlim yandının qurbanı olub. Hansı əlim yandı alırsan demirsən, əlim yandı adı ilə satılan yeni çox da adamlar. Biri də bu xanımdır. Xanım nə olub başınıza, nə işlər gəlib deyin? Aldım, 2 saat sürmədim, əlimdə qaldı. Yəni 2 saat turbo sürmədən əlində dağıldı, qalıb. hə, turbo Sonra? dağıldı. İndi də ki korobka, motor, hamısı. Diqqət bir dənə monitora. Bunların hamısını çəkdim, paylaşdım. Çəkdim, paylaşdım. Bir çox insanlara kömək oldum, amma sizin 90%-inizin yaxşılarınız anıq. Qeyrətiniz, vicdanınız çatmadı ki, mənim burada dava dalaşım olanda kimlərsə gəlib deyəndə ki, bizi niyə çəkib şantaj edib paylaşırsan, biz təhqir olunmuşuq, tənqid olunmuşuq, kişiliyimiz çatıb birimiz bizim arxamızda durmadı. Sizə düşmür bu? 90%-imizin yaxşılarınız anıq. Qeyrətiniz, vicdanınız çatmadı ki, mənim burada dava dalaşım olanda kimlərsə gəlib deyəndə ki, bizi niyə çəkib şantaj edib paylaşırsan, biz təhqir olunmuşuq, tənqid olunmuşuq, kişiliyimiz çatıb birimiz bizim arxamızda durmadı. Sizə əlim yandı adı ilə kim maşın satırdısa, maşın əlim yandı adı ilə kim maşın satırdısa, maşinniklər var idi. Maşın satdılar. Mən onların hamısını çəkdim, paylaşdım. Çəkdim, paylaşdım. Bir çox insanlara kömək oldum, amma sizin 90%-inizin yaxşılarınız anıq. Qeyrətiniz, vicdanınız çatmadı ki, mənim burada dava dalaşım olanda kimlərsə gəlib deyəndə ki, bizi niyə çəkib şantaj edib paylaşırsan, biz təhqir olunmuşuq, tənqid olunmuşuq, kişiliyimiz çatıb birimiz bizim arxamızda durmadı. Sizə düşmür bu? Yaxşılarımızdan demək olar ki, yaxşılarımız da çox azdır. Sizə düşmür bu, amma yenə də öz işimiz olaraq, yəni vicdan borcum olaraq çəkib paylaşıram ki, yenə də növbəti əlim yandadında maşın satıblar, xanım da aldanıb, arxadan da özü tüstüləyir maşını. İndi deyən tüstüləməyini də göstərəcəm axırda sizə. Paylaşmışam, surətlər qutusu. Reydə. Baxın, qaz verirəm, maşın getmir, bax. Bax, ayağım qazda, baba ayağım tormozda deyil. Baba sonradan getdi arxaya. Maşın korobka buxsavat deyir. Bax, mən bu əlim yandılarla dalaşdım, videolar çəkdim, paylaşdım. Sonra kimlər adam alladırdısa. Qaz ver. Buyurun bildirdi sizə, dedilər get hara şikayət edirsən elə. Hə, hara şikayət edirsən? Eləmədin şikayət. Yox, eləmədim. Amma problem 2 aydır. Aldım, hə, ki, aldım 2 saat sürmədim, turbo dağıldı. İndi də ki motordur, korobkadır, hamısı. Tamam oldu. Haydi.